kimler icbari tibbi sığorta haqqını ödəməkdən azaddır? Ümumiyyətlə, aşağıdakı kateqoriyaya aid olan şəxslərin icbari tibbi sığorta haqqı ödəməsi nəzərdə tutulub. Rəsmi əmək müqaviləsi, eləcə də mülki hüquqi xarakterli müqavilələr əsasında işləyən fiziki şəxslər, vergi ödəyicisi kimi vergi uçotuna alınmış fiziki şəxslər. Məhz bu kateqoriyalara aid olmayan vətəndaşlarımız isə heç bir sığorta haqqı ödəmədən müvafiq tibbi xidmətləri ala bilərlər. Başqa sözlə, deyək ki, ailədə təkcə ata işləyir və onun əmək haqqından icbari tibbi sığorta haqqı tutulur. Bu zaman ananın, uşaqların, həmçinin təqaüdçülərin sığorta haqqları dövlət büdcəsi hesabına ödənilir. Beləcə, bütün ailə xidmətlər zərfi çərçivəsində tibbi xidmətlərdən rahatça faydalanır. Sağlamlığımız daimi olsun. İcbari tibbi sığorta ilə sabaha sağlam addımlayaq.